Həsən Rübasi rahimehullahdan, salihlərdən olub soruşurlar ki, "Mən sirru zuhduka fi dunya." Yəni dünyaya bağlı olmamağın sirri nədir? Yəni dünyaya bağlı olmaq, qəlbini dünyaya bağlamamaq, ancaq dünya üçün yaşamamaq. Dünyada buna zahid deyirlər. Çox gözəl cavab verir Həsən Rübasi. Deyir ki, "Əlimtu bi anna rizqi lan ya'khudahu ghayri fa atma'anna qalbi lahu." Bildim ki, yəqinliklə bildim ki, mənə yazılan ruzunu məndən başqa heç kimsə onu götürə bilməz, yəni əlimdən ala bilməz. Buna görə qəlbim rahat oldu. Yəni Allah Taala mənə nə ruzi yazıbsa, o mənə gələcək. Heç kimsə məni əlimdən ala bilməz. Wa alimtu bi anna 'amali la yaqum bi ghayri. Və bildim ki, deyir, əməli, yəni bir iş, bir yaxşı əməli özümdən başqa mənim yerimə heç kimsə etməyəcək. Ona görə o yaxşı əməllər etməkdə tələsdim. Wa alimtu anna Allah muttalun 'alayya. Və bildim ki, deyir, Allah Taala mənim bütün etdiyim əməlləri görür, onunla günahla qarşılaşmaqdan utandım. Və bildim ki, deyir, ölüm məni gözləyir, Allahla qarşılaşacaq gün üçün, yaxşı əməllər üçün çalışdım. Yəni, çox gözəl tövsiyədir, Həsən Əl-Basri deyir, yəni, bunları bildikdən sonra mən bu dərəcəyə çatdım, zahidlik dərəcəsi, yəni, dünyaya bağlı olmamaq, qəlbi Allaha bağlı olmaq, həqiqətən də çox ibrətli gözəl sözlərdir, Rəbbimiz bizləri bu gözəl, ibrətli sözlərdən əməl edənlərdən eləsin bizlərə. Amin.